20 Mart 2021-ci il tarixində Binəqədi rayon parkında adının çəkilməsini istəməyən bir iş adamının inşa etdirdiyi şəhidlərin xatirəsinə həsr olunmuş 39 şəhidin xatirə lövhəsinin açılışı oldu. Açılışda Binəqədi rayon icra nümayəndələri, şəhidlərimizin valideynləri, 2-ci Qarabağ müharibəsi iştirakçıları və Binəqədi rayon sakinləri də iştirak edirdilər. Dumanla özümə bir xeymə qurdum, dumanlı dağların başında durdum. Dumanla özüme bir xeyme kurdum. Geçti hayalımdan öz güzel yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Geçti hayalımdan öz güzel yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Deyirlər bülbülə çəmən yaxşıdır, İnsan çılalə zar vətən yaxşıdır. Deyirlər bülbülə çəmən yaxşıdır, İnsan çılalə zar vətən yaxşıdır. Şair sorma vətən nədən yaxşıdır, Adı gəlcək könül dastana döndü, dastana döndü. Şair sorma vətən nədən yaxşıdır, Adı gəlcək könül dastana döndü, dastana döndü. Qarama yurdunun köksündə durdun, Düşməni əzirdim zəfər ordun. Qarabağ yurdunun köksündə durdum, Düşməni əzirdim zəfər ordum. Namərd gülləsilə qəfil vuruldun, Vətənin uğrunda sən şəhid oldun, sən şəhid oldun. Namərd gülləsilə qəfil vuruldun, Vətənin uğrunda sən şəhid oldun. Sən şəhid oldun. Deyirlər bülbülə çəmən yaxşıdır, İnsan çılan əzar vətən yaxşıdır. Deyirlər bülbülə çəmən yaxşıdır, İnsan çılan əzar vətən yaxşıdır. Şair sorma vətən nədən yaxşıdır, Adı gəlcək könül dastana döndü. Dastana döndü. Şair sorma vətən nədən yaxşıdır, Adı gəlcək könül dastana döndü, dastana döndü. Qəhrəmanlıq nə yalnız bir düşəyiş deməkdir, nə də ulduzlar kimi parlayıb sönməməkdir. Sızlarsa da könüllər şəhidlərin yasından, cürətlə getməlidir onların arxasından. Qəhrəmanlıq içəri açırım tasından irəliyə atılma və sonra dönməməkdir. Bu yaşanan tarixi bizim gənclərimiz bütün duyğu üzvlərinin yaddaşına, bütün duyğu üzvlərinin yaddaşlarına həll keçsinlər və gələcək nəsillərə ötürsünlər. Bunun üçün əlimizdən gələni edirik. Azərbaycana yar olsun, Erməni baxsın bizə xar olsun. Yerdə qalsa şəhidlərin qanı, mənə ayıb olsun, mənə ar olsun. Yerdə qalsa şəhidlərin qanı, mənə haram olsun, mənə ar olsun. Qarabağa getdim ümidlərlə.